Bunlar sabah büyük şehirleri ittirseler de partizan müharibesi bir neçe il devam edecek. Değerli izleyiciler, Press Klubun efirinden sizlere salamlarım. Efirde ben Şamimin sizinleyim. Konağım ise hərbi ekspert, psixoloq Azad İsazadədir. Azad müəllim, artık Ukrayna-Rusya arasında müharibə bir aya yaxınlaşır. Ama Rusya ordusu Ukrayna'da işğal niyetini hayata keçirə bilmir. Ukrayna ordusu ve halkı ciddi müqavimət gösterir. Müharibənin gelişini necə değerlendirirsiniz? Bu belə deyək də, ben Ukrayna versiyasını deyim. Ukrayna bu müharibəni vətən müharibəsi adlandırıb. Praktiki 46 milyonluq xalq öz vətən uğrunda müharibə aparır, işğalçıya qarşı. Motivasiya həddindən artıq yüksəkdir. Plus 8 il ərzində Ukrayna hərbiçiləri müharibə aparmağı öyrənib gedən hadisələr göstərib ki, çox şabatlı, çox ehtiyatla resursları qoruya-qoruya Rus ordusuna müqavimət göstərir və onları məhv etməyə qadirdir. Nəylə nəticələnər? Burada demək biraz çətindir. Söhbət keyfiyyət say baxımından. Keyfiyyət Ukrayna ordusunun tərəfindədir, say Rus ordusunun tərəfindədir. Bəzi məqamlarda hətta daha Ukrayna say baxımından da başlayıb artmağa. Yəni Ukrayna ordusunun motivasiyasını daha güclü hesab edirsiniz. Bir mənalı, bir mənalı. Bunlar sabah büyük şehirleri itirsələr de partizan müharibəsi bir neçə il davam edəcək. Bu İkinci Dünya Müharibəsindən sonra da belə olub. 53-ə 54-cü ilə qədər Ukraynalılar meşələrdə Sovetə müqavimət göstəriblər. Azad müəllim, Ukrayna prezidenti Zelenski qeyd edib ki, Rusiya ordusu dövlətimizi ələ keçirmək üçün ilkin planını iflasa uğradı. Yəni sizcə Rusiya ordusunun növbəti mərhələdə hücum planı effektli ola bilərmi? Belə deyək də, bir mənalı razıyam. İlk plan alınmadı. Deməli, elə hardasa müharibənin üçüncü günündən sonra Ukrayna ordusu başladı tam belə deyək də, vəziyyəti nəzarət altında saxlamağa və müqavimət gücləndi. Təzə plan belə deyək də, təəssüflə Rusiya ordusu İkinci Dünya Müharibəsi, Birinci Dünya Müharibəsini, Afqanistanı da götürsək, Çiçenistanı da götürsək, eyni tiplə heç bir əməliyyat normal əməliyyat hazırlamadan sadəcə bombalamaq, insanları ölümə göndərmək, darmadağın etmək, sayla düşməni məhv etmək istədi. Nə Afqanistanda alındı bu, nə Çiçenistanda alındı bu. İndi rəsmi Çiçenistan Rusiyanın ərazisindədir, güya. Amma real biz görürük ki, Çiçenistanda Rusiya qanunları işləmir. Bəzən Çiçenistanda şəriət qanunları işləyir. Mən onun nə əleyhinəyəm, nə tərəfdarıyam. Mən sadəcə fakt kimi gedirəm, deyirəm. Bəzi Rusiya qanunları Çiçenistan ərazisində işləmir. Deməli, Çiçenistan hardasa müstəqil dövlət kimi fəaliyyət göstərir. Ordu da, Rus ordusu da ayrı əməliyyat büyün hazırlaya bilməyici. Ve eyni tipli bomba, raket ve insanları ölümə göndərmək. Azad müəllim, Ukrayna prezidenti ofisinin rəhbərinin müşaviri Aleksey Aristovis deyib ki, məsələ bir həftə və ya 10 günə dək uzana bilər. Nəticə bəllidir. Sizcə, nəticənin Ukraynanın xeyrinə olduğunu söyləmək tezdir, yoxsa necə? Mən belə qiymətləndirərdim vəziyyəti. Elə bəlkə də bu Aristoviçin sözü, indi yadımda deyil, o qədər qulaq asırıb. Rusiya müharibəni uduzub,
Ukrayna müharibəni hələ udmayıb. Necə, nəylə nəticələnər bilmirəm. İstisna etmirəm ki, uda bilməyəcək. Udmaq, Ukrayna üçün udmaq 14-cü ilin sərhədlərinə çıxmaqdır. Döyüş Krımdan Donetsk və Lugansk qayıdır Ukrayna. O olmasa Ukrayna müharibəni davam edəcək. Rusiyanı Donetsk, Lugansk tam belə deyə sərhədini nəzarət altına götürmək, Krıma birbaşa yol açmaq və Kiyev Krımla Donetsk, Luganskı tanımağıdır. Bu Rusiya üçün udmaqdır. O da heç vaxt olmayacaq. Deməli Rusiya daha uduzub, amma elə çökə bilər o cümlədə iqtisadi baxımından ki, Putin olmayan periodda Krımdan Donetsk, Lugansk Ukraynaya qayıdacaq. Bugün hər şey bir nəfərin əlindədir, Putinin əlindədir. Onun varlığı imkan vermir ki, bu müharibəni dayandıraq. Bugün Putinin hazırki psixoloji vəziyyətini necə dəyərləndirirsiniz? Yəni, müharibənin nəticəsi Rusiya üçün mənfi nəticələndiyi halda Putin nüvə silahından istifadə üçün göstəriş verə bilərmi? Putin psixoloji vəziyyəti gərgindir. 2 il ərzində pandemiya periodunda bir gördüyümüz hərəkətlərinə görə istisna etmirəm ki, Putində ciddi COVID fobiyası var. İnsanları yaxın buraxmır. Praktiki 2 ildən artıqdır ki, bu tək yaşayır. Yaxına gələnlər də ən yaxın adamları, müdafiə naziri, xarici işlər naziri 5-10 metrlikdə danışır. Buna yaxınlaşan adam, kimsə yaxınlaşanda başlayır özündən asılı olmayaraq həyəcan keçirməyə, qorxu keçirməyə və başa düşür ki, gülməli görünür, amma məntiqli hərəkət edə bilmir. Bu istər istəməz insana, psixoloji durumuna mənfi təsir göstərir. Amma yaddan çıxartmayaq ki, KGB zabitidir. Bunları örgədiblər necə öz emosiyalarını idarə etsinlər, bədən dilindən və s. Və istisna etmirəm ki, bu bir az rol da oynayır. Kimam mən beləyəm, da üzr istəyirəm, lotuyam. Mən beləyəm, istəsəm vuraram, istəməsəm vurmaram. Məndən ehtiyatlı davranım, bunu istisna etmirəm. Bəlkə də ikisi də var üst-üstünə, çünki COVID fobiya realdır, biz görürük. Məntiqli o 5-8 metrəli məsafəni heç cürə izah etmək mümkün deyil. Bəlkə deməli çox güman ki, ikisi də var. Hə, nüvə silahından istifadə edə bilər, mən hesab edirəm. Elan edib rəsmi bir neçə dəfə hədəliyib və nüvə silahlarını hazırlıq vəziyyətdə gətirib. Əlləliyədir. Ona görə deyirəm, hər şey bir, bütün dünya indi bir adamın əlində qalıb, onun varlığında qalıb. Yəni, bəşəriyyət üçün təhlükəli olan bu silahın istifadəsinə göstəriş verəcək dərəcədə bir psixoloji gərgin durumdadır, yəni? Ümid edirəm və ki, bilirsiniz, bir nəfər o nüvə silahını işlədə bilməyəcək. Zəncir var. Birinci o knopka deyilən bir çamadan bir deyil, üç dənədir. Biri müdafiə nazirindədir, biri baş qərargahı rəisi. Bunlar üçü bir yerdə qərar qəbul edib və o knopkanı basandan sonra mexanizm başlayır işləməyə. Amma o mexanizm başlayıb işləyəndə də orada bir neçə mərhələ var. Bəziləri deyir 3-4, bəziləri deyir 2-3, maksimum 5. Mərhələ var, zabitlər hansı o əmrləri yerinə yetirəcək. Baxır yəqin ki, məqsədlərdən hansı zərbə vurulur, neçə dənə və s. Və üst-üstünə etmirəm ki, o Putindən sonraki mərhələlərdə kimsə də imtina edə bilər. Sovet vaxtında belə bir hadisə olub. Səhv eləmirəmsə, 70-ci illərin axırında səhv məlumat gəlib ki, ABŞ-dan raketlər çıxıb və zabitə əmir gəlib ki, detallar yadında deyil və hansısa zabit əmri yerinə yetirməkdən imtina edib. Sonra məlum olub ki, məlumat səhv idi.
Resul-i Lüsus o emri yerine yetirseydi, raketi bıraksaydı, nüvə silah, ABŞ'dan cevap gelecekti. Böyle hallar olub. İstisna etmirəm ki, minimum bir filmdə çəkiliş var idi ki, ABŞ'da da belə. No, bu belki de sadece sujetti, ABŞ'da da belə, sualtı qayıqda belə bir hadisə olub və komandir məsuliyyəti götürdü öz boyuna, raketi buraxmaq əmri verməyib. Çox sağ olun Azad müəllim, təşəkkür edirəm.